Adım Sevinç, soyadım Əliyeva. Rəssamlığı bitirmişəm, xalçaçı rəssamım. Amma öz sənətimlə yox, Ebru sənəti ilə davam eləməyə başladım. Son 2 ildir bu sənəti ilə məşğulam. Tək başına öyrənməyə çalışdım, amma daha sonra internet vasitəsilə Bekir ustamı tapdım. Ebru, Ebri sözündən götürülüb, Farsçadan götürülən sözdür. Ebru, əslində Ebri demək olub, yəni Ebri bulutumsu. Su üzərinə çırpılan, o sərpilən boyaların figurları bulut şəklini alırdı ya. Ona görə bulutumsu Ebri. Daha sonra bu Ebru deyələk, artıq adı ilə Ebru'da qalıb. Bir də Abru da deyirlər. Abru amma yəni suyun üzü deməkdir. Amma bu rəsimlərə görə Ebru daha uyğun gəlibdi deyə elə daha çox deyirlər Ebru'dur. Abru deyil. Əslində Ebru sənəti Türk dünyasının sənətidir. Türkistan sənəti deyirlər. Bu yalnız Türklərdə olan bir sənət olubdur. Sadəcə olaraq oxşar sənətləri uyğunlaşdırırlar məsələn Çində yaranan sənətlə. Amma Çində yaranan o sunuqaşı deyirlər. O tamam fərqli texnikadır. Sadəcə bənzərlik var deyə deyirlər, ola bilsin bu Çindən gəlib. Amma Çində bir xəttat ustalar mürəkkəblə işləyərkən onlarda xəttatlıq dəstində olmayıb, fərqli bir sənətdir onlarda. Sadəcə fırçalarını suyun üstündə yuyanda o suyun üstündə yaranan mürəkkəb batmayıbdı. Yəni onu kağıza çıxardıblar. Təsadüfi yəqin bir şeydən əmələ gəlib bu. Daha sonra o naxış kimi göründüyü üçün onu elə istifadə ediblər kağızın üstündəki bir naxış kimi. Amma bizim istifadə elədiyimiz Ebru'da həm suyun tərkibi fərqlidir, həm boyalar tamam fərqli bir şeydir. Yəni onlar mürəkkəb deyillər. Ona görə biraz fərziyyələr var ki, Çindən yaranıb.
bu Türkiye'de, bu Azerbaycan'a aitti, bu Özbekistan'a aitti veya da ki bu Amerika'ya aitti, böyle bir şey Ebru'da yoktu. Ebru'nun düzgün bir tek bir kaydası var ve onun üzerinde nese yenilik bir şey diyebilirsin. Ama mesela Amerika'da da çok yayılıp değiller. Avrupa'da da var bu sənət. Ama bu sənəti sadece olarak suyun üstüne serpilir ve oradan bir figürler yaratmaya çalışırlar. Ama tam sırf onun öz kayda kanunları var. Özünün bir texnikası var ki, o değişmir. O değişmez olarak kalır. Keçmişte bu gevən otundan istifadə olublar, heyva çərdeyindən istifadə ediblər. Onlar böyle selikli olur. Bu selikli bir sudur, qatı bir sudur. O qatı suyun üstündə işləyirik. Bu qatılığı almaq üçün xüsusi məsələn otlardan mı, meyvələrdən mi, onların çərdeklərindən hazırlanıb. Səhləb deyirlər, bir bitki var, ondan hazırlanıb. Amma daha çox gevən otundan hazırlanıb. O gevən otu da bizdə həm Naxçıvanda bitir, həm yenicə bilmişəm ki, Xızıda da bitir. Yəni bizim də dağlarımızda var. Sözsüz ki, onun yəni bizdə olan bir şeydirsə, mütləq də ki bizdə bu istifadə olunub. O suyunu hazırladığımız suyun da tərkibi keçmişdə yağış suyundan istifadə ediblər. Yağış suyu təmiz olduğuna görə. İndi təmiz aranmış sudan istifadə edirik. Yəni təmizlənmiş filtrli sudan istifadə edirik. Çünki o tərkibində xlor və yaxud da ki bir codlaşma varsa, boya üstündə açılmır, boya bata bilər. Daha sonra boyalardan torpaqda olan pigmentlər, paslar, oksid boyalar var. Yəni təbiətdən alınma boyalarda heç birində ximikat yoxdur. Kimyəvi maddələr yoxdur. Daha sonra ona öd qatılır. Dana ödü. Məsələn, qoyunun ödü qatıla bilməz. Hətta bir xüsusi balıq var, balığın ödü də qatılır. Amma onlarla yəni o qılcıqlı deyirlər. Yəni tam hamar bir boya alınmırdı onda. Ona görə də dananın ödü. Dananın ödü olmasa ümumiyyətlə Ebruzən işləyə bilməz. Ebru'nun əsası öddən başlayır. Öd yoxdursa Ebru yoxdur. Ödü boyağa qatırıq. Onun da hər damlası, yəni ayarını tutuzdurmaq üçün hər damlası önəmlidir. Bir iki damla artıq döktünsə artıq boyan işləyə bilməzsin o boyayla. İstədiyin effekti ala bilməzsin. İstədiyin nəticəni ala bilməzsin. Amma az döksən o yenə də tam açılmayacaq, qıraqlar qırılacaq. Üstünə damlatdıqca o boya sanki üstünə tökdüyün daha güclü boya olur. Genişlənən artıq zəif boya qalır deyə qırılır. Ona görə ən önəmli boyanın ayarıdır. Bir də bizlərdən istifadə olunur müdaxilə eləmək üçün artıq. Məsələn, boyanı sərpdin və yaxud da ki damlatdın, o halqalar şəklində alınır. Və artıq sən biz vasitəsilə, bəzən taxta vasitəsilə, taxta ucu ilə istifadə edirlər. Dəmir, hər usta özü hazırladığı bir bizlə. O biz vasitəsilə artıq onu şəkilləndirirsən. Gül çəkmək olur. Məsələn, bir dairə çəkirsən, yaşıl dairədir sanki, baxırsan heç nə demək olmaz. Amma o dairəni suyun üstündə özün biz vasitəsilə istiqamətləndirirsən, bir yarpaq çəkə bilirsən. Naxışlar, gözəllik, bir də Ebru'nun özünün qayda qanunları. Onları biraz çizməsindən keçdinsə, yəni doğru yolda keçməlisən. Qəbul olunsun, gözəl alınsın. Yəni, məsələn, rəssamlıqda var, abstrakt belə işləyə bilirsən. Amma Ebru'da o abstrakt yaratdım və yaxud da çiçəyi bu cür çəkdim. Hətta son vaxtlar bir gül çəkəndə gülə bir kölgə verirlər, onu belə ustalar qəbul eləmirlər. Çünki Ebru'nun öz gözəlliyi var. Məsələn, insan şəkli çox vaxt mənə deyirlər. Siz niyə insan şəkli çəkmirsiniz Ebru'da? İnsan şəkli suyun üstündə çəkmək, yəni biraz məntiqli alınmır. Çünki zaten bunu kol üstündə, kətan üzərində zaten bunu fırçayla çəkirlər. Suyun üstündə çəkiləni kətan üzərində çəkmək mümkün deyil. Siz də Ebru'nu kətanda çəkin. O da mümkün olan bir şey deyil. Yəni hər birinin özünün qaydası var. Onu biraz pozanda estetik alınmır. Qəbul da olunmur çox vaxt.
Leydiland Qadın Mərkəzi rəhbəri mən Lalə İmanova. Buranın yəni həm layihə rəhbəriyəm, eyni zamanda hal-hazırda icraçı direktoruyam. Leydiland Qadın Mərkəzi artıq bir ilə yaxındır ki, fəaliyyət göstərir. Buranı açmaqda məqsədimiz xanımlara rahat ola biləcəkləri, onların həm əylənə biləcəkləri, həm öyrənə biləcəkləri, həm də özlərinə dəyərli vərdişlər qazanacaqları fəaliyyətlər etmələridir burada. Mərkəzimizdə həm əl işləri ilə bağlı fəaliyyətlərimiz var, həm onların dincəlməsi üçün müxtəlif şərait var. Biz bu mərkəzi qurarkən, bu layihəni yazarkən təqribən 2000 xanım arasında sorğu keçirdik və bu sorğuya əsasən qurduq buranı. Bu sorğu içində, təkibində belə bir layihəyə, belə bir yerə bir xanımlarımızın ehtiyacı varmı? Olarsa hansı fəaliyyətlərin olmasını istərsiniz? Hansı hobiləri burada qazanmaq istərsiniz? Necə əylənmək istərsiniz kimi sualları ünvanladıq. Və çox maraqlıdır. Biz Sevinç xanımla o ərəfədə tanış olduq. Sevinç xanım hər bir şöbəmizin ən dəyərli mütəxəssisini bura çağırmağa özümüzə hədəf qoymuşduq və Ebruzen olaraq Sevinç xanımla işləməyə qərar verdik. Həqiqətən çox gözəl əl işlərinə şahid olduq. Sevinç xanımla danışarkən hətta o sorğu məsələsində Sevinç xanım dedim ki, biz ora Ebru sənətini yazdıq, sorğuda nə qədər tələb olunacaqsa tanınmır dedi. Su üzərində rəsim yazsaydınız Ebru bilinməz dedi. 2000-ə yaxın xanımın içində 800 nəfərdən çoxu ki, bu böyük bir rəqəmdir Azərbaycan üçün, Ebru öyrənmək istərək dedi burada və biz Ebru'nu burada yəni kurs olaraq, ilk əl iş olaraq Ebru ilə başladıq. Digər əl işlərini daha çox masterclasslar, bir dəfəlik məşqlər şəklində açdıq və sərgilər təşkil etdik onlar üçün. Amma Ebru sənəti üçünsə kurs təşkil etdik və uğurla da bunu başa vurduq. Bir çox mərkəzlər, təhsil mərkəzləri, kurslar, özəl məktəblər gəlib həm şagirdlərinə bunu burada nümayiş etdirdilər, həm öz xatirələrini bizimlə bərabər paylaşdılar və bizim üçün olduqca xoşdur ki, bizim öz qədim sənətimiz burada yenidən canlanır. Çünki biz bilirik ki, Ebru bizim türklərin, Orta Asiyadan bizə belə miras qalmış bir sənətidir. Və çox xoşdur bizə bu sənətin və bizim gələcək planlarımızın içində Ebru'nun çox daha yayılması, geniş yayılması, bunun regionlarda yayılması, Ebruzənlərimiz yetişir Sevinç xanımın sayəsində. Artıq 3 dənə Ebruzən namizədimiz var ki, xanımlar, onlar özləri gələcək Ebruzən olaraq çalışmaq üçün öyrənirlər, ixtisaslaşırlar və bu bizi çox sevindirir. Çünki öz sənətimizdir və hər bir xanım, ümumiyyətlə bizim belə bir devizimiz var ki, bütün bəlaların və xəstəliklərin tək bir çarəsi var. Bu da məşğuliyyətdir. Bunu biz demirik, razı deyir, mütəfəkkir razı deyir və biz bütün xanımlara çox gözəl məşğuliyyətlər qazanmaqlarını istəyirik. Məşğul bir qadın, xoşbəxt bir qadındır. Bütün xanımları dəvət edirik ki, özlərinə çox sevdikləri, öz fitrətlərinə yatqın hobilər qazansınlar. Və əgər Ebru öyrənmək istəyirlərsə, Sevinç xanımı çox-çox sevərəkdən seçə bilərlər. Çünki burada olduqları müddətcə həm gözəl sənət öyrənəcəklər, həm çox səmimi bir dost rəfiqə qazanmış olacaqlar. Ebruya maraq. Əslində, mən internetə çox maraqlanırdım. Rəssamlıqla bağlı, ümumiyyətlə əl sənəti ilə bağlı hər şeylə maraqlanırdım. Bir çox şeyləri də dənəmişəm. Amma Ebru sənəti biz Azərbaycanda olduğunu bilmirdim. Bir ustad dərsinə getdim. Orada tanış oldum Ebru sənətinə. O gün bugün, yəni Ebrudan bir an belə ayrılmadım. Həmən boyaları, bizdə maalesef boyalar yoxdur. Boyaları həmən Türkiyədən sifariş verdim, gətirdim. Daha sonra bütün videoları demək olar ki, internetdə izləmişəm. O videoları izlədikcə, o mənim üçün möcüzə kimi gəlirdi. Suyun üstündə onun açılmağı. İzlədikcə hətta rahatlıq tapırdım, sanki ruhum dincəlirdi. Ondan sonra, yəni, Ebru'ya tam aşıq oldum. Odur budur, ayrılmamışam. O ustad dərsinə getdiyim xanım, o da Ebru haqqında çox az məlumatı var idi.
Sadəcə Müslümə malzemelerinden istifadə edərək mənə yardım elədi, sağ olsun. İlk addımlarımı onda atmağa çalışdım. Daha sonra gördüm, yəni bu kifayət deyil. Hazırda bizim Azərbaycanda hər kəs o dərəcədə bilir. 15 ilə yaxındır ki, bizə bu sənəti Azərbaycana gətirən adam var, sağ olsun, tanıdıb. Özü Azərbaycanda yeganə insandır ki, qədim kitabların cinətlənməsi ilə məşğuldur. Sadəcə olaraq, Ebru sənəti tam dərinliyini bizdə bilən yoxdur. Mən də burada usta axtardım, tapa bilmədim. Videolar vasitəsilə, ustaların paylaşdığı videolar vasitəsilə öyrənməyə çalışdım. Hər dəfə məsələn özüm görürdüm, boyaya məsələn biraz su qatırsan, nəsə düzgün açılmır. Suyunu gələn dəfə az tökürdüm və yaxud da görürdüm, ödün çox tökdüm, ödü çox tökəndə belə suyun dibinə batırdı. Öd tökməyə də yenə dibinə batırdı. Hər dəfə, yəni öz praktikamda artıq yanıla-yanıla səhvlər eləyəli, öz səhvlərim üzərində öyrəndim. Daha sonra Bekir usta ilə tanış oldum, Türk ustası. 20 ildir ustadır, o da tək başına öyrənib, usta olub. Onun sayəsində sonra daha çox şeylər öyrəndim. Daha sonra da təliminə getdim Türkiyəyə. Orada artıq Akkasiyanı öyrəndim, Battalı tam qayda qanunu ilə öyrəndim. Yəni, Battalı mən orada biləndən sonra, öyrənəndən sonra Bakıya gəldim artıq, özünün hətta keçmişdə işlədiyim işlərimə belə artıq yəni, fərqli baxardım, görürdüm ki, səhvlərim nə qədər imiş. Yəni, bizdə bunu tam sırf dərinliklə öyrənmək istəyən sanki yoxdur. Hər kəs qazanç üçün və yaxud da ki, bunu həvəs üçün belə öyrənir. Amma bizim sənəti, bu Ebru sənətini, 12-ci əsrdə bizdə yaşamış bir sənəti biz bir əyləncəyə çevirmişik, sanki bir hobbiyə çevirmişik. Amma mən çox istəyərdim ki, bizdə bu tam bir sənət kimi tanınsın. Çünki Ebru sənətində bir dərinliyi var ki, həm insan ruhuna çox təsir edir, həm mənəvi baxımdan, həm də lazımlığı baxımdan. Məsəl üçün, kitablar çap olunur. Əslində, Ebru sənəti odur. Yəni, cildləmədə, kitab çaplarında, həddatlıqda bunda istifadə olunub. Amma daha sonra artıq dekorativ sənət kimi istifadə ediblər. Məsələn, kitabların üz qabığında, üzlüyünü və yaxud da ki, içində, yazıların kənarlarında bəzək kimi, Quran kitablarının yazılarının bəzək kimi istifadə olunubdur. Məsələn, qədim kitablar var ki, Quran kitabları da var. Kənarlarında Ebru naxışları var. Həddatlar çox istifadə ediblər. Ebru kağızın üstündə yazılar yazıblar. Ebru'da tam peşəkar səviyyəyə gəlmək üçün gərək Ebrularınız əsrlər boyu yaşasın. Yəni, Ebru'da peşəkar səviyyəyə gəlmək deyilən bir şey yoxdur. Çünki ən peşəkar usta belə əyləşir ilk gündür. Məsəl üçün, dünən işləyib, hər şey çox gözəl alınıb. Bugün yenidən başlayır, eyni boyalar, eyni su, hər şey eynidir. Başlayır, yenə ayarını ayarlayır. Yəni, yenə onun o boyaları ayarlamaq, ödünü, suyunu, suyun özünü. Və sən dünən o qədər gözəl çəkə bilərdin ki, bugün alınmayacaq. Bugün su səni qəbul eləmir, su canlıdır. Bir də Ebruzənlərin ən böyük sirri də odur. Məsələn, bütün rəssamlar cansız əşyalarla istifadə edirlər. Katan üzərində, taxta üzərində, parça üzərində. Bütün rəssamlar cansızlarla işləyirlər. Bir tək canlı özləridir. Amma biz Ebruzənlər canlı ilə işləyirik. Yəni, bir tək bizim fikrimizdən, bizim istəyimizdən hər şey olmur. Su da bizə qarşılığı verir. Hətta insanın enerjisi nə qədər, yəni xoşdumu və yaxud da ki, əhval rüyası yoxdumu, su onu səndən hiss eləyir. Suyun yaddaşı da var, bilirsiniz. Və o su, yəni sizdən aldığını sizə ötürür. Baxın, çox Ebruzənlə neyi varsa. Məsələn, Quran ayələri oxunur, burada məsələn, Ebru çəkir. İnsanın ruhuna təsir eləyən şeylər də hamısı. Məsələn, Quran ayələridir, ney səsidir. Bu həddatların çoxu, məsəl üçün, həddatlar belə ney səsi ilə işləyirlər. Ebruzənlər də eynə. Bunun əslində İslam dinindən heç bir bağlılığı yoxdur. Ruhla bağlılığı var. İnsana Quran ayələri necə xoş təsir edir, heç kəsə mənfi təsir edə bilməz.
neysesi eynen insanı yani tamam unutturur her şeyi. Eynen de Ebru sənəti. Ebru ilə çalışarken əsla heç nə düşünə bilmirsiniz. Yani Ebru ilə işləyirsinizsə beyin tamam dayanır. En çok da ona göre terapiye kimi hesab edirlər Ebru sənətini. Mesela Ebru sənətinə məşğul olan insanlar, autist uşaqlar hətta. Həm diqqətini insanın cəlb edir, bu bizi tutmaq, fırçanı düzgün tutmaq, o boyan üstündə, suyun üstündə boyan açılışı. Bunun hamısı insan ruhunu dincəldir. İnsan heç nə düşünə bilmir. Özümün, yəni özüm öyrəndiyim qədər də digər insanlara öyrətməyə çalışıram. Mesela var tələbələrim, balaca uşaqdan tutmuş, hətta məndən yaşda çox böyük adamlar da var. Tələbələrimdilər, amma yəni hələ ki mənim istədiyim tələbə olmayıb. Yəni sırf bu Ebru'nu öyrənsin, Ebruzən olsun, Ebru sənətində bu qədər aşıq olsun, hələ elə bir tələbə maalesef olmayıb. Hər kəsin marağı var. Yenə deyirəm, bizdə hobi olaraq maraq var və yaxud da qazancı olaraq maraq var. Bizdə sırf sənətin dərinliyinə getmək, bunu bu dərəcədə sevmək, hələ ki belə bir insana rast gəlməmişəm maalesef. Sərgilərdə Ebru sənətini yəni sərgiləyiblər, amma sırf Ebru sənəti ilə bağlı sərgi bizdə olmayıb hələ ki. Türkiyədə olub. Türkiyədə hər il bu keçirilir və ustalar seçilir. Amma bizdə maalesef, bizdə yoxdur. Qazanc mütləqdir. Məsələn, hər bir sənətkar belə qazanc mütləqdir. Bunu yəni almalıdır ki, onu istifadə edə bilsin. Mən məsəl üçün başladım, nə qədər xərc çəkdim, boyalar gəlsin. Sözsüz ki, o boyaları hər dəfə yeniləmək lazımdır. Bunları yeniləmək üçün mən gələk kiməsə bunu öyrədim ki, ödəniş olunsun və yaxud da ki, bir qazanc olsun ki, mən bunu davam eləyə bilim. Amma davam elədiyi üçün sırf qazanc üçün davam eləmirəm. Öyrətməyə nə qədər çalışıramsa, yəni tam qazanc üçün çalışmıram. Sırf Ebru'nu düzgün təbliğ eləmək üçün, sırf Ebru'nu tanıtmaq üçün. Yəni tam qəlbimi qoymuşam bu işin içinə. Bundan qazanc əlbəttə mümkündür. Məsəl üçün, Azərbaycanda əgər Ebru sənəti yayılsa, bir çox tibb mərkəzlərində də istifadə edə bilərlər. Çünki bu həm psixoloji olaraq çox müsbət təsir eləyən bir şeydir. Ebru sənəti həm depressiyadan, həm əsəblərin müalicəsində, həm autist uşaqlarda, hiperaktiv uşaqlarda bu sənət yəni tibb baxımından da çox geniş yayıla bilər. Çünki çox müsbət təsirlər olur. Mənim yanıma körpə uşaqlar gəlir. Körpə deyəndə 4-5 yaşında. Bir balaca tələbəm var idi, Əli. O gələndə birinci sıxılırdı. Çəkmək istəmirdi, qorxu hissi var idi, özgüvən yox idi. Bir şey də var burada. İnsanda, ən çox da uşaqda özgüvən yaradır. Məsələn, o başlayırdı çəkməyə, qorxurdu, fikirləşirdi, nəsə alınmayacaq. Amma alınanda o qədər özünü xoşbəxt hiss edirdi ki, hələ o kağızın üstünə çıxardanda, məsələn, kağızda özünü yaratdığı bir şey görəndə uşaqda elə bir böyük xoşbəxtlik hissi sevinci yaranır ki, xoşbəxtlik hissi. Yəni, onu heç nəyə əvəz eləmək mümkün deyil. O uşaq hər dəfə gəldikcə sevinə-sevinə gəlir bura. Məsələn, multiklərə baxırdı, çizgi filmlərində o mənfi personajlara. Gəlirdi, elə boyalar seçirdi, elə tünt rənglər, elə belə qeyri-adi bir şeylər seçirmiş. Mən ondan bilirdim ki, mən psixoloq deyiləm. Amma mən ondan bilirdim ki, uşağın psixologiyası hal-hazırda nə durumdadır. Artıq valideynlə bölüşürdüm. Dedim, məsələn, uşaqda belə-belə bir şey var. Artıq o tapırdı, hə, filan şey olmuşdu, bu olmuşdu, olmuşdu. Yəni, görün nə qədər insan beyninə yaxın sənətdir. Psixologiyaya çox yaxındır. Rəssamlarda da var bu, amma rəssam sırf almadı, yaxşı rəngdə çəkməlidir, yumru olmalıdır. Bu alma belədir. Bunu heç nə ilə dəyişə bilmir. Sadəcə almanın biraz tünt yaşıl çəkəndə və ya açıq yaşıl çəkəndə, biraz bir yerini dişlənmiş çəkəndə, bir yarpağını qoyanda bunu ilə psixoloq nəsə araşdıra bilər. Orada biraz yəni heç nə dəyişə bilmir. Amma Ebru dedi ki, sırf sənin beynin, ruhun hər bir şey yəni suyun üstündədir artıq. Sən özünü suyun üstündə yaradırsan. Və bu səni həm də sanki psixoloqa gedirsən, psixoloqa hər şeyi danışırsan, danışdıqca insan rahatlaşır. Artıq o enerjini ötürdü və çıxıb gedir, sakitləşir. Ebru da eynən. Ona görə uşaqlara da, böyüklərə də Ebru psixoloji çox müsbət təsir edir.
sənətində kimya var, Ebru sənətində fizika var, riyaziyyat var, fəlsəfə var. Yəni, Ebru sənətində bir elmdir. Riyaziyyat odur ki, o ölçüləri siz damlatdıqca, yəni ölçüləri düzgün bilməlisiniz. Çəkəndə o estetik alınsın. Sonra battal deyirik, battalda çizgi var, rəng var, ustam demişkən. Yəni, bu bütün bunların hamısını düzgün qurmaq artıq bir riyaziyyat. Kimya o boyaların ayarıdır, boyaları almaqdır o torpaqdan. Yəni, bu hazırlamağın özü artıq kimyadır. Fizikada yenə, baxın, boyanın ayarı əgər düzgün deyilsə, biraz qatı olur, suyun üstündə qatı dayanır. Siz digər boyanın üstündən vurursunuz, ödü çox olan boyanı və yaxud da az olan boyanı. Biri digərini tələyir. O tələyəndə, məsələn, 1 mm boya qalmalıdırsa suyun üstündə, kağızın üstündə hopacaq qədər. Biz vurduqca o sıxılır, sıxıldıqca qalınlaşır. Artıq o qalınlaşında kağızın üstünə salırıq, çıxardan da o axır. Bir boya artıq o axı artıqlaması ilə qalıb orada, onu sıxıbdır deyə. O kağızın üstündə digər boyaların üstünə axar. Artıq o qəşəng alınmır, estetik alınmır. Bunun özü fizika. Hətta fırça vuruşu. Fırçanı vuranda elə vurmalısınız ki, bu yumuşaq yerə dəysin. Siz fırçanı belə əlinizdə tutaq ki, birini görsədim. Əlinizdə belə bunu boş tutub yerləndirirsinizsə, sonra onun qarşısını buradan boya zaten tökülür. Siz ətinizi bu barmağınızın ət hissəsinə bunu vuranda hətta o səs eşidilir. Sərpilir suyun üstünə. Artıq doğru sərpilir. Siz artıq o vuruşu belə düzgün öyrənməlisiniz ki, o sərpiləndə doğru düşsün ora, düzgün formalarda dökülsün. Biraz bərk vurursunuz, çırpılır, suyun dibinə gedir. Biraz asta vurursunuz, damla-damla düşür, tam rəng açıq alınır, forma düzgün çıxmır. Onu belə, o belə fizikadır. Yəni, fırça vuruşu belə. Yəni, Ebru sənətində böyük elm var. Mənim bu sənətdə irəliləməyimə ən çox kömək eləyən Daisyland mərkəzinin direktoru Lalə xanım oldu. O da Ebru sənətini sevən, Ebru sənətini aşıq olan bir insandır. O mənə tapdı, dəvət elədi və o mənə çox yardımcı oldu ki, yəni bu sənəti doğru düzgün təqdim eləyə bilək. Sağ olsun sayəsində tanıyanlar, bilənlər gəlirlər, öyrənməyə çalışırlar. Mənim ustam Bekir usta deyir ki, Ebru səni seçir, sən Ebrunu seçmirsən. Yəni, Ebrunun da seçdikləri çox az insanlar var. Ebrunu seçən insanlar hədsiz çoxdur. Minlərlə insanlar var, Ebrunu seçiblər. Amma Ebrunun seçdiyi insanlar çox azdır. Mən ustamın dediyindən bunu, yəni əminliklə deyirəm. Yəni, Ebrunun məni seçdiyinə görə mən çox xoşbəxtim. Və Ebru-ya aşıq olduğum qədər də ümid edirəm Ebru mənə aşıqdır. Çünki nə çəkirəmsə, nə eləyirəmsə, yəni uğurlu alınır. Tək başına belə başlasam, ustam məndən çox uzaqda olmana baxmayaraq, bu məndə alınırsa, demək ki, Ebru məni seçib.